hoş gördük. Bugün mən sizə yeni bir mövzu izah edəcəm. Bu nədir? Fəal təlimimizdir. Yəni, psixologiya. Bu arada gördüyünüz kimi bugün mən ənənəvi təlim şəraitindəyəm. Fəal təlim nədir? Ümumiyyətlə, gəlin görək, təlim dediyində biz nəyə nəzər edirik? Çünki çox adam, mən fikir vermişəm ki, təlimlə təhsil bir-birinə qarışdırırlar. Təhsil sizin belə deyək ki, ümumi sisteminizi təşkil edir. Necə gəlmişsiniz? Öyrənmək üçün gəlmişsiniz və sizin tam bitirirsiniz 11-i və ya ailə məktəbi bitirirsiniz və ondan sonra sizə ancaq deyə bilərlər ki, siz təhsilli gəncsiniz və ya təhsilli insansınız. Təlim isə odur ki, bir dərsin nəzərdə tuturum. Məsələn, bugün mən gəldim, hər hansısa bir dərs keçirəcəm və bu olur mənim təlim. Yəni, təlim daha mənalıdır, xüsusidir belə deyək, amma təhsil ümumidir. Təlim özü təhsilin içinə daxildir. Və bu arada təlimin iki növ var. Var ənənəvi təlim, var fəal təlim. İndən görə bunlar bir-birindən fərqi nədədir? Ümumiyyətlə, fəal təlim dedikdə biz nəyi nəzərdə tuturuq? Fəal təlim bərabərdir, fəal idrak fəaliyyətinə əsaslanan təlimdir. İdrak nədir? Beynim təfəkkürü. Və fəal, ona görə də yazaq ki, burada nədir önəmli? Təfəkkürün inkişafı. Fəal təlim deyir ki, mütləq şəkildə mənim əsas vəzifəm nədir? Təfəkkürü inkişaf etdirməkdir. Amma ənənəvi nə deyirdi? Deyirdi ki, mənim sənin düşünmə qabiliyyətində, idrakinlə heç bir marağım yoxdur ki, o inkişaf etsin. Mənim əsas məqsədim odur ki, sən gedəsən, əzbərləyəsən, gəlirsən. Ona görə də ənənəvidə nədən danışırdıq biz? Hafizədən danışırdıq. Yəni, birində təfəkkür əsasdır, birində hafizə əsasdır. Daha sonra, fəal təlim deyir ki, ay müəllim, dur qal kənarda, şagirdlərlə fərd kimi yanaş, yəni onların subyekt kimi yanaş, onların düşüncələrini önəmsə. Buna görə də fəal təlimdə biz subyekt-subyekt münasibətindən danışırıq. Amma ənənəvidə biz şagirdlərə obyekt kimi yanaşırdıq. Yəni, obyekt kimi, yəni səhv başa düşülməsin, yəni şagirdə əşya kimi davranmırdıq. Sadəcə şagirdin maraq dairəsi, tələbatı mənim üçün o qədər də önəmli olur. Yəni, mənim buradakı vəzifəm nə idi? Sadəcə gəldim kitabdakı mövzunu keçim, çıxım, gedim. Və, deməli, birində olduğu subyekt-subyekt münasibəti, birində olduğu subyekt-obyekt münasibəti. Yəni, subyekt-subyekt-obyektdən çıxış edərək deyirik ki, fəal təlim nədir? Dialoji təlimdir. Amma ənənəvi təlim nədir? Monoloji təlimdir. Bu nə deməkdir? Ənənəvi təlim deyirdi ki, ay şagird, sən səsini kəs, otur mənə qulaq as. Mən danışacaq və mən nə deyirəmsə, o da olmalıdır. Amma dialoji təlim deyir ki, təkcə mən yox, mən mövzunu verirəm, başlayıram müzakirə eləməyə, qarşılıqlı danışırıq və bizim təlim şəraitimiz müzakirə əsasında qurulur. Daha sonra, təbii ki, bunlardan da yola çıxaraq, nə deyə bilərik buradakı şagirdlər barədə? Burada şagirdlər aktivdir. Amma burada pasivdir. Yenə də burada danışmalı qulaq asır, fəal təlimdə isə danışırlar. Daha sonra bizim fəal təlimimiz produktiv xarakter daşıyır. Bu da nə deməkdir? Produktiv sözünün mənası yaradıcı, yaratmaq deməkdir. Yəni, biz burada nə dedik? Təfəkkürün inkişafı və təfəkkürün ən sonuncu səviyyəsi nə idi? Əvvəlki video izahdan yadınıza düşsün. Növü nə idi? Yaradıcı təfəkkür. Yaradıcı təfəkkür bərabər idi nəyə? Yeni məhsul yaratmağa. Və produktiv sözünün də mənası yaradıcılıqdır. Fəal təlimdə bizə əsas maraqlı olan nədir? Şagird öyrəndiklərini tətbiq edib. Ondan yeni nəsə yarada bilirsə, deməli ki, mənim təlim şəraitim əla səviyyədə qurulmuşdur. Amma ənənəvi necə idi? Ənənəvi reproduktiv xarakter.
xarakteri daşıyırdıq. Reproduktiv sözünün mənası nədir? Təkrar edici deməkdir. Yəni, biz ənənəvdə nə edirdik? Bugün gəldim, deyilən bugünkü mövzunu danışırdım, mən qadir dəvətlərdim, dən sonra sual edirdi. Bu da nə olurdu? Reproduktiv xarakteri daşıyan təlim olurdu. Daha sonra hansı fərdlər var idi? İlk dərsdə mən bunları demişdim. Bir də təkrar edirik. Bunda inteqrasiya demək olar ki, yox idi. İnteqrasiya yoxdur. Amma bunda, yəni fəal təlimdə inteqrasiya mənim əsasdır. İnteqrasiyanı yadımıza salaq, inteqrasiya nə idi? Əlaqə demək idi. Və onun növləri var idi, səviyyələri var idi. Növlərimiz yadımıza salaq nə idi? Fənləri birləşdirərək, fənləri əlaqələndirərək. Səviyyələr nə idi? Fən daxili, fənlər arası və fən üstü səviyyələr. Və nəhayət sonuncu fərqlər bunların nə idi? Birində, yəni ənənədə qiymətləndirmənin normaları idi. Amma burada artıq yeni bir anlayış yaradılmışdı. Qiymətləndirmə standartları. Ümumiyyətlə, mən yenə də deyirəm, standart sözünə yalnız və yalnız kurikulunda rast gələ bilərsiniz. Standartın ənənəvi təlimdə yeri yoxdur. Deməli, bu oldu bizim fəal təlimimizlə, ənənəvi təlimimizin fərqli xüsusiyyətləri. İndi keçək biz bugünkü əsas mövzumuz olan fəal təlimə. Bir də təkrar edirəm, fəal təlim nədir? Fəal idrak prinsipinə əsaslanan təlimdir. Bu arada buradakı fəal sözü şagirdlərin dərsdə fəal olmasından götürülmüşdür və interaktiv sözü də bərabərdə subyekt-subyekt münasibətini deməkdir. Yəni, buna həm fəal təlim deyirik, həm interaktiv təlim deyirik. Və burada təkcə müəllimin düşüncəsi yox, eyni zamanda şagirdin düşüncəsi önəmli olduğuna görə buna başqa adlar nə deyirik? Demokratik metod. Demokratik metod sayılır. Fəal təlimimizi qurmaq üçün bizim bəzi prinsiplərimiz var. Bu arada prinsip nədir? Prinsip mənim təlimi qurarkən gözləməli olduğum qayda və qanunlardır. Gəlin görək, bunlar hansılardır? Bizim birinci prinsipimiz şəxsiyyətə yönəlmiş təlim prinsipidir. Şəxsiyyətə yönəlmiş təlim prinsipində bu bərabərdir bayaq adım çəkdiyimiz subyekt-subyekt münasibətində. Yəni, şəxsiyyətə yönəlmiş təlim prinsipində nədir? Şagirdə mən hörmət etməliyəm, onun düşüncələrini önəmsəməliyəm, onu obyekt kimi yox, subyekt kimi yanaşmalıyam. Yəni, şəxsiyyət mənim üçün ön planda olmalıdır. Deməli, bu o deməkdir. Daha sonra ikinci təlim fəal idrak prinsipi. Bu arada bir dənə əvvələ qayıdım. Şəxsiyyətə yönəlmiş təlim prinsipi dedikdə biz bir növ nəyi nəzərdə tuturuq? Kurikulumun xüsusiyyəti var idi ki, şagird yönümlülük, şagirdin maraq və tələbatlarını önəmsəyirdim. Baxın, bu bərabərdir kurikulumun şagird yönümlülüyü. Şəxsiyyət öndə. Fəal idrak prinsipi adından da göründüyü kimi idrak. İdrakın əsas məsələsi nə idi? Təfəkkür. Deməli, fəal idrak prinsipi nədir? Təfəkkürün inkişafı nəzərdə tutulur burada. Daha sonra gəlir bizdə inkişaf etdirici prinsip. İnkişaf etdirici prinsip, baxın, inkişaf. İnkişaf nədir? İnsanın daxilindən baş verən bir prosesdir. Deməli, daxilindən bir proses inkişaf edir. Mənim nəyimə sübuta getirəcəm. Nəyimlə sübuta getirəcəm? Fəaliyyətindən və ya fəaliyyət bərabərdir bacarığından. Deməli, inkişaf etdirici təlim prinsipi deyəndə biz nəyi nəzərdə tuturuq? Bacarıqların inkişafını. Daha sonra nə gəlir? Növbəti prinsipimiz qabaqlayıcı təlim prinsipidir. Qabaqlayıcı təlim prinsipidir. Bir növü, mən bunu şagirddə formalaşdırmalıyam. Yəni, təlimi elə qurmalıyam ki, şagird orada öz problemlərini, yəni daha sonradan rastlayacaq,
biləcəyi problemləri müəyyənləşdirsin və bununla bərabər həmin o problemlərin qarşısını almağı da bacarsın. Daha sonra növbəti bizim prinsipimiz gəlir, təlim tərbiyədə çeviklik. Təlim tərbiyədə çeviklik prinsipi bərabərdir real şəraitə uyğunlaşmaq. Real şəraitə uyğunlaşmaq. Yəni, təlim tərbiyədə çeviklik elə nəzə başa düşün ki, mən təlimdə öyrəndiklərimi, elə şeylər öyrənməliyəm ki, tərbiyəmə yansısın və həmin o tərbiyədə mən real şəraitə uyğunlaşdırıb onu tətbiq etməyi bacarım. Bu oldu bizim nəyimiz? Təlim tərbiyədə çeviklik prinsipimiz. Daha sonra yenə də yerdə qalan nədir? Əməkdaşlıq və bir də dialoji. Əməkdaşlıq prinsipi deyəndə biz nə nəzərdə tuturuq? Əməkdaşlığı təbii ki, burada hansı əməkdaşlıqdan söhbət gedir? Şagird, müəllim. Eyni zamanda burada şagird qrup, müəllim kimi əməkdaşlıqlardan nəzərdə tutula bilər. Və nəhayət, ən sonuncu prinsipimiz nədir? Dialoji təlim prinsipi. Dialoji təlim prinsipi deyəndə yenə də bayaq ki, nə nəzərdə tuturuq? Müzakirə əsasında dərsimizin təşkil olunmalı. Bu oldu fəal təlimimizin prinsipləri. Və prinsiplər nə üçün? Mən fəal təlimi qurarkən bu prinsipləri gözümün qabağında saxlamalıyam ki, heç bir səhvə yol verməyim. Bir prinsipi pozmağım bu deməkdir ki, mən fəal təlimi düzgün qurmamışam. İndi keçək nəyə? Fəal təlimin ən çox düşən testlərdən nəyidir? Mexanizmlərdir. Demək olar ki, prinsiplərə mən çox qədər gəlməmişəm. Bir-iki testlərdə düşür. İndi keçək fəal təlimimizin mexanizmləri. Mexanizmlər. Fəal təlimin 4 dənə mexanizmi var. Mexanizm nədir? Mexanizm bərabərdir. Mexanizm bərabərdir hərəkətə. Hərəkət deyəndə də biz nəyi nəzərdə tuturuq? Fəal təlimdə hansı, nəyi necə, hansı ardıcılıqla həyata keçirməliyəmsə bunu nəzərdə tuturuq. Və 4 mexanizm var fəal təlimin. Bunlar hansılardır? Mexanizm nömrə 1. Problemli vəziyyətin yaradılması. Deməli, bu bizim ilk hərəkətimizdir ki, biz mütləq problemli vəziyyət yaratmalıyıq. Və biz mərhələlərdə keçəndə biləcəyik ki, bu bir növ bənzin motivasiya mərhələsinə. Problem niyə görə yaradılır? Problem yaradılır ki, şagirdin beyni, təfəkkürü hərəkətə gəlsin və dərsə maraqlı artsın. Bu arada problem necə olmalıdır? Problem dəqiq olmalıdır, şagirdə axtarışa sövq eləməlidir. Mən çalışmalıyam ki, axtarışa olmayan heç bir şeyi problem olaraq ortaya qoymuyum. Və problemli vəziyyət daha çox yönlənməlidir. Nəyə? Şagirdin təfəkkürünü hərəkət etdirməyə. Bu, bitirilməli oldu birinci mexanizmimiz. Mexanizm nömrə 2. Dialog və əməkdaşlığın yaradılması. Dialog və əməkdaşlığın yaradılması. Yenə də nə dedik? Bu fəal təlimin ən vacib olan prinsiplərindən biridir. Nə idi? Müzakirə formatında keçirilməlidir və əməkdaşlıq olmalıdır. Mən bu zaman deyinirəm, bir qoyduğum problemi, hansı ki bu problemli vəziyyətdən çıxan sualı başlayırlar şagirdlər axtarmağa və başlayır onu sonra müzakirə eləməyə axtarışdan sonra və nəhayət nə edirik? Əməkdaşlığı yaradır. Bu arada problem elə qoyulmalıdır ki, çoxlu fərziyyələr yaratsın. Yəni, hər bir müxtəlif fikir gətirsin ortaya ki, biz onu müzakirə edib dialoga çevirə bilək. Əməkdaşlıq da deyəndə, ola bilər ki, mən kişi qruplara bölürəm və şagirdlərin əməkdaşlığına əsaslanıram. Daha sonra mexanizm nömrə 3 ən mühüm mexanizmlərdən biridir. Şagird tətbiqatçı müəllim fasilitator. Bu nə deməkdir? Fasilitator sözünün mənası bələdçilik,
müəllim burada ağalıq etməsin. O sadəcə şagirdlərə yol göstərir və şagird isə tədqiqatçı olur. Tədqiqatçı nədir axtaran, nə isə kəşf edən. Deməli, mən burada sadəcə problemi qoyuram. Yerdə qalan bütün məsələ iş düşün kimin üstünə? Şagirdin üstünə. Və düzgün fasilitator necə olmalıdır? Düzgün fasilitator elə olmalıdır ki, o şagirdi idarə etməsin. Ona yol göstərsin və eyni zamanda belə deyək, ya onun deyəcəyi fikirləri onun əvəzində deməsin. Buraxmalıdır ki, şagird hər şeyi özü həll eləsin. Bu da oldu bizim nəyimiz? Üçüncü mexanizm. Və mexanizm növrədir. Bu arada fasilitatorun, fasilitasiyanın özünün qaydaları var. Bunu sonraki videoda izah edəcəm. Və gəldi nəhayət nəyə? Mexanizm növrə 4. Mexanizm növrə 4 deyir ki, psixoloji dəstək olmalıdır fəal təhlükə. Ən sonuncu bizim mexanizmimizdir. Psixoloji dəstək deyəndə nəyi nəzərdə tuturuq? Hörmət və etibar. Dərs elə qurulmalıdır ki, həmin orada şagirdlər psixoloji dəstəkləməsi güclü olsun. Yəni, mən şagirdi təhqir etmək, nə bilim, onu incitmək, sən bunu bilmirsən, heç vaxt bilməyəcəksən, sən həmçə belə gəldin, belə gedəcəksən kimi sözlərdən istifadə etməməliyəm. Yəni, negativ sözlərə yer verməməliyəm. Burada həmçinin mən elə bir mühit yaratmalıyam ki, şagird mənə hörmət eləsin, bir-birlərinə də hörmət eləsinlər. Bu da oldu bizim nəyimiz? Fəal təlimimizin mexanizmləri. Bu arada testlərdə fəal təlimlə bağlı olan aşağıdakılar doğrudur, hansı variant düzdür kimi suallarda çalışın, yadda saxlayın ki, fəal təlimdə negativ yerdə heç bir fikrə yerim yoxdur. Bütün müsbət cavablar doğrudur. Hansı ki, orada gördüyünüz biraz mənfi var. Deməli, bu cavabımız səhv götürülür. Ona görə də fəal təlimin testləri əslində asandır. Yadda saxlayın ki, fəal təlim ümumiyyətlə kurikulum bərabərdir. Pozitivlik ölkəsidir. Siz gedirsiniz, belə nəzərdə tutun ki, ən sevdiyiniz ölkədəsiniz və səyahət edirsiniz. Bugün və